İbn-i Hibban rahimahullahın Ravdatul Uqala əsərində rəvayət edilir ki, Zuhri rahimahullah demişdir. Mən bu gün Hişam İbn Abdülmelikin huzurunda olan adamın dediyi dörd kəlmə kimi kəlmələr eşitməmişəm. Zuhri-dən soruşdular, o nə dedi ki? Zuhri dedi, o Hişam İbn Abdülmelikə belə dedi, ey möminlərin əmiri, mənim deyəcəyim dörd kəlməni yadında saxla. Belə ki, bu kəlmələr sayəsində sən öz əməllərini islah edəcək, rəiyyətin də özlərini düzəldəcək. Hişam, söylə görək, deyə buyurdu. Adam dedi, gücün çatmayan bir işi yerinə yetirəcəyinə dair söz vermə. Yüksəlişinin asan olması səni aldatmasın. Çünki eniş çala çuxurludur. Bil ki, əməllərin cəzası var, elə isə onların aqibətindən qorx. Və bir də qəfil başına gələ biləcək işlər var, odur ki, ehtiyatlı ol.